Tanış, sənin təxminin düz çıxdı evladım. İbrahim Ürüfillərlə müttəfiqdir. Fezlullahın 5 xəlifəsini birdən tutdum onun yanında. Sən tutdun, o da bıraxdı. Bəs atama necə sübut edəcək İbrahimin xəyanətini? Sübut var. Fezlullahın kitabları məndədir. Uzaq yoldan gəlmişsən, dincəl evladım. Bağışla. Qul qaravaş saxlamıram. Özüm Allah qulu ikən heç kəsi qul eləmək istəmirəm. Bax gör, gəldiyimi görməyiblər ki. Özün get. Dayan. Kimsən belə? Şeyhin qızı. Adın nədir? Şəms. Günəş. Bəs niyə salam vermədin? Kişilərlə haqqı salamı yoxdur. Mən İran Şahan. Əmir Teymurun oğlu. İranın Azərbaycanın hökmdarı. Deməli sənin də hökmdarına. Mənim yeganə hökmdarım var. O da mən özümə. Dayan. Yaxın gəl. Yorulmuşam. Ayaqlarımı yığ. Nəyin ki sənin, Miranşah? Sənin Allahın da ayağını yumaram. Çox gözəl. Adı Günəş olan... Yüksəkdə gərək qərar tutsun. Mən səni özümdən aparmalı oldum, Şəms. Gəldiyini görüblər. Müsibətə bax, kitablar yoxa çıxıb. Bu nə cadıdır? Bu xaniyə məndən başqa heç kəs ayaq basmır. Heç kəs, əsbafət. Mənim öz qızım. Günah eləmə, evladım. Çıx get buradan. O kimdir? Şirvan Bahadırı Dövlət bəy. Xoş niyyətlə gəlmiş olsaydın, sən saraya gələrdin. Şahın hüzuruna. Məscidə yox. Xoşluqla get. Sən mənim əskərlərindən hansınızsa xoşbəxt elədin, Dövlət bəy. Kimsə sənin başın ağırlığında qızıl alacaq. Kitablar hardadır? Etibarlı əllərdədir. Şeyhin kızını! Gel halallaşaq evladım. Niye ata? Kim ayırır bizi? Miranşah səni tələb eləyir. Mən İbrahimin ürüflərlə əlaqəsini sübut eləyə bilmirəm. Mənim özümü kafirlərlə əlaqədə təqsirləndirir. Ata! Mən acizəm, qızım.